Rusiya Federasiyası Statistika Komitəsinin məlumatına görə 2024-cü ilin ilk 6 ayında yeni doğulanların sayı 2023-cü ilin birinci yarısı ilə müqayisədə 16,6 min nəfər azalıb. RTV müsabata istinadən xəbər verir ki, bir il əvvəl Rusiyanın müasir tarixində doğum səviyyəsinə görə antirekord qeyd alınıb. 2024-cü ilin iyun ayında Rusiyalı gənclərin sayı daha 6% azalıb. Ölkədə 98,6 min körpə doğulub. Bu rəqəm ilk dəfə olaraq 100 min doğumdan aşağı düşüb. 2024-cü ildə Rusiya əhalisinin təbii azalması daha da sürətlənib. Bir neçə ildir ki, ölkədə əhalinin azalması yavaş templə davam edirdi. Buna qədər ekspertlər demoqrafik balansın 3-dən artıq övlad sahibi olmaq istəyən miqrantlar tərəfindən qorunduğunu qeyd edirdilər. Ancaq bu il minlərlə legal və qeyri-legal miqrantın Rusiyadan qovulması, eləcə də Rusiyaya yerləşmək istəyən yeni miqrantlara əngəl yaradılması bu kimi statistikaların göstəricilərinə mənfi təsir göstərir.